Fevralın 27-sində Azərbaycan Prezidenti İlham Əliyevin adından ölkəmizdə rəsmi səfərdə olan Gürcüstan Prezidenti Salome Zurabişvilinin şərəfinə rəsmi ziyafət verilib. Hörmətli xanım Prezident, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk növbədə xanım Prezident sizi və rəhbəri etdiyiniz Gürcüstan nümayəndə heyətini Azərbaycanda bir daha səmimiyyətlə salamlayır və xoş gəlmisiniz deyirəm. Azərbaycan və Gürcüstan xalqları əsrlər boyu dostluq və mehriban qonşuluq şəraitində yaşamışlar. Müstəqillik qazandıqdan sonra ölkələrimiz arasındakı münasibətlər xalqlarımızın iradəsinə uyğun olaraq strateji tərəfdaşlıq xarakteri almışdır. Azərbaycanla Gürcüstan arasındakı siyasi, iqtisadi və humanitar əlaqələr ən yüksək səviyyədədir. Gürcüstanın prezidenti vəzifəsinə seçildikdən sonra xanım Salome Zurabişvilinin xarici ölkələrə ilk səfərləri sırasında Azərbaycana rəsmi səfəri ölkələrimiz arasındakı münasibətlərin yüksək səviyyədə olduğunu bir daha nümayiş etdirir. Ölkələrimiz arasında iki tərəfli və çox tərəfli əməkdaşlığın uğurla inkişaf etdiyini bildirən Prezident İlham Əliyev iqtisadi sahədə də yaxşı nailiyyətlərimizin olduğunu vurğuladı. Azərbaycan Gürcüstanın əsas ticarət tərəfdaşlarından və Gürcüstanda əsas investorlardan biridir. Azərbaycan şirkətləri Gürcüstan büdcəsinə ən çox vergi ödəyən şirkətlər sırasındadır. Birgə həyata keçirdiyimiz 20 miqyaslı enerji layihələri, Bakı-Tbilisi-Ceyhan, Bakı-Supsa neft kəmərləri, Bakı-Tbilisi-Ərzurum qaz kəməri, enerji resurslarımızın nəqlinin şahiləndirilməsi və bunun üçün müasir infrastrukturunun yaradılması baxımından çox əhəmiyyətli hadisələrdir. Bugün icra etdiyimiz 20 miqyaslı transmilli Cənub qaz dəhlizi layihəsi ölkələrimiz üçün böyük əhəmiyyət daşıyır. Hazırda uğurla icra edilən bu layihənin 4 elementindən 3-ü, Şahdəniz 2, Cənubi Qafqaz kəməri və TANAP layihəsi başa çatdırılmışdır. Əlbəttə ki, enerji əməkdaşlığı layihələri digər sahələrdəki əlaqələrimizdə də çox mühüm rol oynayır. Mən xüsusilə nəqliyyat sahəsindəki əməkdaşlığımızı qeyd etmək istərdim. 2017-ci ildə açılışını etdiyimiz Bakı-Tbilisi-Qars dəmir yolu tarixi əhəmiyyətə malikdir. Qitələri birləşdirən bu dəmir yolu Azərbaycan və Gürcüstanın tranzit potensialını böyük dərəcədə genişləndirir. Bugün artıq Bakı-Tbilisi-Qars dəmir yolu ilə göndərilən yüklərin həcmində artım hiss olunmaqdadır. Ölkələrimizin beynəlxalq təşkilatlarda da sıx əməkdaşlıq etdiklərini bildirən Prezident İlham Əliyev, Azərbaycan ilə Gürcüstanın hər zaman bir-birinin ərazi bütövlüyünü və suverenliyini də dəstəklədiklərini vurğuladı. Ermənistanın Azərbaycana qarşı davam edən təcavüzü, ölkəmizin Dağlı Qarabağ regionu və ətraf 7 rayonunu hərbi işğal altında saxlanması regional sülh və təhlükəsizliyə ciddi təhdiddir. Münaqişə ilə bağlı BMT Təhlükəsizlik Şurası və Baş Məclisi, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, ATƏT, NATO, Avropa Şurası və digər beynəlxalq təşkilatlar tərəfindən qəbul edilmiş çoxsaylı qətnamə və qərarlarda Azərbaycanın ərazi bütövlüyü və suverenliyi ilə və münaqişənin bu prinsiplər əsasında həllinə qəti dəstək ifadə olunmuşdur. Keçən il Azərbaycan və Avropa İttifaqı arasında paraflanmış tərəfdaşlıq prioritetləri sənədində də Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığı dəstəklənmişdir. Prezident İlham Əliyev ölkələrimiz arasında sıx əməkdaşlığın bundan sonra da uğurla inkişaf edəcəyini bildirdi. Bugün ölkələrimiz arasında ikitərəfli əməkdaşlığın inkişafı üçün digər sahələrdə də turizm, kənd təsərrüfatı, informasiya, kommunikasiya texnologiyaları, elm, təhsil, mədəniyyət sahələrində də yaxşı imkanlar və perspektivlər mövcuddur. Hörmətli xanım Prezident, sizi Azərbaycanda bir daha salamlayıram. Sizə can sağlığı, işlərinizdə uğurlar, ölkənizə və xalqınıza əminamanlıq və firavanlıq arzulayıram. Cənab Prezident, hörmətli qonaqlar, icazə verin səmimi qəbulunuz və qonaqpərvərliyiniz üçün sizə minnətdarlığımı bildirim. Sizin bu cür qəbulunuz bizim millətlərə xas olan qonaqpərvərliyin sübutudur. Bu, Qafqaz mədəniyyətinin əlaməti və dəyişməz ənənəsidir.
Bugünkü səfər bir daha Gürcüstan və Azərbaycan arasında mövcud olan mehriban qonşuluq və dost münasibətləri nümayiş etdirir. Böyük Azərbaycanlı tarixi şəxsi Əli bəy Hüseynzadəni xatırlamaq istərdim. O, türkləşmə, islamlaşma və avropalaşma adlı Azərbaycanın dirçəlişi proqramının müəllifidir. Bizlər üçün, gürcülər üçün belə qəhrəman İliya Çevçavadzidir. O, vətən, dil, din kəlməsini bizim milli şuarımıza çevirdi və avropalaşma ideyasını təbliğ edərdi. Gürcülər və azərbaycanlılar azadlığa və dövlət quruculuğuna gedən yolu birlikdə keçdilər. Bu yol bugün artıq bizim ümumi məqsədlərimizi müəyyən edir. Gürcüstan Prezidenti Salome Zurabişvili hazırda müstəqil ölkələrimizin qarşıda duran vəzifələrin həlli üçün ardıcıl iş gördüklərini vurguladı. Münaqişələr və ərazi bütövlüyünün pozulması hər iki ölkənin faciəsidir. Bugün biz öz suverenliyimizin və ərazi bütövlüyümüzün tanınması və bərpası üçün BMT-dən UNESCO qədər beynəlxalq təşkilatlarda birlikdə mübarizə aparırıq. Bu faciələrə baxmayaraq, biz müasir dövlətlər qurmağa, iqtisadiyyatı inkişaf etdirməyə və böyük layihələri icra etməyə nail olduq. Gürcüstan Prezidenti hazırda Azərbaycan, Gürcüstan və Türkiyənin böyük regional layihələrin uğurla reallaşdırılması üçün birgə səylərini davam etdirdiklərini bildirdi. Bizim ölkələrimiz Asiya və Avropanı, Çini və Qərbi, Xəzər dənizini və Qara dənizi bir-birinə birləşdirən yolda yerləşirlər. Həmin bu nəqliyyat dəhlizlərinə maraq gündən-günə artmaqdadır. Bu yolların maksimal dərəcədə yüklənilməsi və lazımi dərəcədə əhəmiyyət kəsb etməsi üçün bizim regionda sabitliyin və sülhün qorunub saxlanılması olduqca vacib məsələdir. Hamımıza daha çox investisiya, tərəfdaş, turist, bazarlar lazımdır. Bütün bunların hamısı isə bizim stabilliyimizdən asılıdır. Prezident Salome Zurabişvili Azərbaycan ilə Gürcüstanın mədəniyyət sahəsində də uğurla əməkdaşlıq etdiklərini vurguladı. Ölkələrimizin sənaye sahəsində də sıx əməkdaşlıq etdiklərini bildirdi. Unutmayaq ki, neft sənayesinin tarixi bizim regionun əminamanlıq tarixidir. Onu yeni üslubda oxumaq və dünya üçün təqdim etmək millətlərimizə ancaq xeyir gətirəcək və yalnız münaqişələr prizmasında görülən regionumuz haqqında səhv təsəvvürləri dəyişəcəkdir. Mədəniyyət və iqtisadiyyat sahələrində çoxlu layihələr mövcuddur. Onlar ölkələrimizi, xalqlarımızı, gənclərimizi daha yaxın edə bilər. Prezident Salome Zurabişvili ölkələrimizin paytaxtları arasında da fəal mübadilələr aparıldığını qeyd etdi. Sizin ölkənizin ənənəvi əl işləri, sənətkarları, rəssamları, bəstəkarları, yazıçıları tanıtmaq, aktual məsələlər haqqında forumlar keçirmək, məsələn, ətraf mühitin qorunması. Çünki Qafqazın bioloji cəhətdən şaxələnmiş flora və faunasını qorumaq məhz bizim öhdəmizə düşür. Bunun üçün həm beynəlxalq təşkilatlarda, həm dünya konfranslarında fəal olmalıyıq. Gənclər arasında bu məsuliyyəti dərk etmək və gücləndirmək, yeni yanaşmaları tətbiq etmək çox effektli birləşdirici amilə çevrilə bilər. Gürcüstan prezidenti bildirdi ki, ölkələrimizdə yaşayan etnik gürcülər və azərbaycanlılar bizi daha da yaxın edirlər. Prezident Salome Zurabişvili ölkələrimizin bundan sonra da qarşıda duran vəzifələrin həlli üçün səylərinin birləşdirilməsinin vacibliyini vurguladı. Arzu edirəm ki, birgə səylərimizlə, böyük və yaxud kiçik qonşularımızın müsbət yanaşmaları ilə ölkələrimizin ərazi bütövlüyünə nail olaq. Mədəniyyətlərin və sivilizasiyaların ən maraqlı yol kəsişməsində yerləşən regionumuzda sülhün və stabilliyin möhkəmlənməsi ön şərtdir. Dünya qarşısında onun unikallığını qorumaq bizim borcumuzdur.